Əsas olaraq ki, 20 yaşında hesablayırsan, 20 yaşında baxırsan ki, güya bu 20 yaşında şey Siyavuş Novruzov demişdi ki, mənə Nəcibullah şey medalın biri Nəcibullah və Afqanistan bir. Nəcibullahın asanda Siyavuşun 12 yaşı var idi. Nəcibullah verib məni Afqanistan prezidenti. Danışdıq. Nəcibullah dünyasının dəşində mənim 27 yaşım vardı. Sərdar Cəlaloğlunun riyaziyyat müəllimi görünür zəif olur. Nəcibullahın ordeni zad verir, orada Afqanistanda ordeni zadalı beləmir. O 2-ci dünya müharibəsini bəzi ordenlərin sinəsinə vurmuşdu, eləmişdi. Mən bunu ritorik şəkildə dedim ki, ayıbdır da, məsələn, düzdür, Putin səndən verib orden. Rusiya torpaqlarının müdafiəsində, nə bilim, sonra nə bilim, belə ordenlər abzalar, İlham Əliyev sənə orden verib. Hətta vacibdir ki, Nəcibullah kimi asılmış, satqın bir adamın da ordenini daşıdığı görə adama deyirlər sən Afqanistanda sən niyə orden verirsən? İşğal elədiyi görə Afqanistanı. Axı Rus qoşunu orada işğalçı bir qoşunudur. Rus qoşunun Afqanistana daxil olmasına görə Rus qoşununun niyə vermədi ordeni? Bu düşüncəsiz bir söhbətdir. O mənada dedim ki, bu yəni boş bir söhbətdir da.